Sırada isə paytaxtda bugündən başlayan yağışın yaratdığı fəsadlardan danışacağım. Vəfə Təyyar qızı şəhərdəki vəziyyətlə tanış olub. Yağış yağan kimi paytaxt küçələrinin silə suya qərq olmasına artıq adət etmişik. Bu cür hava şəraitində ya geyimimiz, ya idarə etdiyimiz nəqliyyat vasitəsi çirklənir. Daha doğrusu parçıq olur. Keçilməz silə suya qərq olan yollarsa həm insanların, həm də nəqliyyatın hərəkətində problemlər yaradır. Palçıqlı sularla hər dəfə bu yolu qət edən Binəqədir rayonu Yahya Hüseynov küçəsi sakinləri belə getsə qayğı almalı olacaqlar. Çünki asfalt yolda az qala axar çaya bənzəyən bu su onları mənzil başına piyada gəlib getməkdən məhrum edir. Yolu buradan düşənlər asfaltın kənarında dəmir barmaqlıqların olmamasından narazıdırlar. Mövcud vəziyyət sürücülərə də təsirsiz ötüşməyib. Onlar yağışlı havada bu yolda insanlar kimi nəqliyyatın da çətin hərəkət etdiyini deyir. Bir yer xəş qoyurlar, xeyri yoxdur. Gəlir, maşın olsa keçə bilmir. Maşının ortasında soyur burada. Mümkün, buna bir çare qılacaqlar yoxsa yox. Hava şəraitinin gecə saatlarından kəskin dəyişməsi rul arxasında olan sürücülər üçün problemlər yaradıb. Nəqliyyat vasitələrinin sürüşmə təhlükəsi ilə üzləşə bilmə ehtimalı magistral yollarda sıxlığa səbəb olub. Üstəlik duman, çiskinli hava tək paytaxt yox, elə bölgələrə gedən nəqliyyat vasitələrinin hərəkətinə də maneə yaradıb. Bu səbəbdən Dövlət Yol Polisi İdarəsinin İctimai Qurumlarla Əlaqə Bölməsinin rəisi Vaqif Əsədov ölkədə müşahidə olunan yağıntılı hava şəraiti ilə əlaqədar sürücülərə yola çıxar diqqətli olmağı tövsiyə edib. Hidrometeorologlar isə bu cür yağıntılı hava şəraitinin hələ bir neçə gündə davam edəcəyini bildirirlər. Noyabrın 21-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənilir. Bəzi yerlərdə çiskinli olacağı proqnozlaşdırılır. Gecə saatlarında isə arabir yağış yağacağı ehtimalı var. Axşam şimal rayonlarından başlayaraq hava şəraitinin fasilələrlə yağıntılı olacağı, bəzi yerlərdə yağıntıların intensivləşəcəyi, dağlıq dağətəyi rayonlarda isə sulu qara-qara keçəcəyi gözlənilir. Odur ki, hər birimiz evdən çıxarkən mövcud hava şəraitinə uyğunlaşmalıyıq. Həm geyimimiz, həm də idarə etdiyimiz avtomobillə.